Salam hörmətli YouTube kanalı izləyicilərimiz. Xırdalan şəhəri Kristal 1 yaşayış kompleksində sahəsi 38 kvadrat metr olan bir otaqlı mənzilimiz satışa çıxmışdı. İndisi mənzilin daxili ilə tanış eləyəcəm. Bloka daxil olduq. Gördüyümüz kimi iki lift var. Sərnişin lifti və yük lifti. Kristal Abşurun yaşayış kompleksində sakinlərin rahatlığı üçün bütün kommunal şərait yaradılmışdı. Lifti gözləyirik. Lift açıldı. Mənzilə daxil oluruq. Bildirmək istəyirəm ki, mənzildə yaşayış olub. İndi kosmetik təmir işləri gedir mənzildə. Demək olar ki, kosmetik təmir işləri də bitib. Gördüyünüz kimi pol parketdir. Bambuk parket. Bura dəhlizdir. Studiya tipi bir otaqlı mənzildir. Mənzilin sahəsi 38 kvadrat metrdir. Mənzil kubçalıdır, qazla təchiz edilib. Təzə mətbəx mebel quraşdırılıb. İşlək kombi sistemi var. Radiatorlar gördüyünüz kimi da belə bir. Eyvanıdır mənzilin. Dəhlizdən də giriş tərəfdə sanitar qovşaqdır. Duşa və kabinadır. Mənzilin qiyməti ilə qeyd olunan nömrə ilə əlaqə saxlamaqla maraqlanmaq olar. Saatimize abone olmayı unutmayın.